keçən ki, bəzi də təcrübələ baş verməsi, bir də müdafiəni düzəlləmək lazımdır, bir də ki, hücuma xüsusən diqqət vermək lazımdır ki, kəfəz irəli gedə bilsin. Hücumçu zəifdir. Birinci hücumçunun zəifliyidir. Hücumçu güclü olsa bəlkə də yəni birinci tamirə bir gol, bir istir olmaz. İkinci isə ki, nə bilmir, hücumda müdafiə biraz zəifdir. Sağcan, hücumda sağcan güclənməlidir. Yeni oyuncular alınmalı. Yeni oyuncular alınmalı. Kəpəzin belə bir şeyinə narazidir ki, Kəpəzin bizlərə düzənməli kontratı yox. Hücumu çox zəif, zaşidlikləri çox zəif. Düzgün seçimdə döllər. Rəhbərlikdən xalaş edir ki, düzgün seçim eləsinlər, düzgün müdafiəçi hücumçu gəlsin. Kəpəz dağılıqdır, məsələdir ki, bütün oyuncular getir təzələr, o komandalar düzəltmək lazım, vaxt lazımdır məşqçisi. Ən yaxşısı odur ki, Kəpəzdən gəlib qüsurlar axtarmaq, qüsurlar axtarın hakimlikdir. Azərbaycanda hakimlik sıfır səviyyəsindədir. Niyə yoxdur? Bütün Azərbaycan komandalarında var, o cümlədən Kəpəz təzə düzəliblər. Bütün komanda dağılıb təzə düzəliblər. Bax, əsas çalışmamızdır bizim hakimlikdədir. Komandan belə oyunlar da narazı Aktiv döyürlər, zəifdir. Pasları bir-birinə satmır, bir-birini başa düşürlər. Biləm nədir, yəqin ki, ya trenerdədir və yaxud da maliyyə çətinlikləri var ki, oynamaq istəmirlər. Və stadion özələ belə baxanda görsən ki, bərbət göndərdir, oturacaqlar dişkinlərdir. Yəni, sözün açığı, ailə ilə gəlirsən, gəlirsən, görsən ki, burada oturmalı bir yer də yox. Oturasan, toz basıb, qırıq-qırıq, rəşiklərin yarısı gedir. Yəni, maraqsızdır. Məğlubiyyət nə var? Bəli, bu məğlubiyyət maraqsızdır. Bu nədə idarə gəlir? Komanda indi oynaya bilir. Keçən dəfə, buradan çox oldu, keçən dəfə oynayan qəbəzini oynayan qəbəz 3-1-lə qalib gəlmişdir. Bu baxsam ki, mən özümlə qəbəz gəlir.